artıq o qondarma qurumun öz daxilində ziddiyyətlərin silahlı qarşıdurma mərhələsinə keçməsi çox ciddi hadisədir. Və təsadüfi deyil. Əlbəttə, dünyanın düz vaxtında hansısa bir silahlı insident olsaydı, bunu izah etmək olardı ayrı-ayrı silahlı adamların xuliqanlığı kimi. Amma indi artıq bir neçə müddətdir ki, o qondarma qurumun başçısı kimi özünü təqdim eləyən, hətta prezidenti kimi təqdim eləyən Araik Artunyanla o qondarma qurumun parlamentinin sədri, hansı ki Daşnak Sütun Partiyasının nümayəndəsidir və Rusiya daha da sıx bağlıdır və eləcə də keçmiş dövlət naziri dırnaqarası, hansı ki Rusiya göndərib o özünün o oğru milyarderi Vardanyan, onların arasında ciddi siyasi qarşıdurma gedir. Yəni bu silahlı insident Artunyanın ofisinin atəşə tutulmağı, dırnaqarası prezident aparatının atəşə tutulmağı nəticədir. Səbəb, deməli, artıq həmin o qondarma qurumun rəhbərliyində iki cəhənin açılmasıdır. Onlar artıq bir-biri ilə müharibəyə hazırlaşırlar, bir-birini satqınçılıqda ittiham edirlər və bu da nəyə göstərir? Əlbəttə ki, məğlubiyyət yetim olur. Məğlubiyyət zamanı mərkəzdən qaçma qüvvələri artır. Həmin o qondarma qurumun indi rəhbərliyi də özünü yaranmış situasiyanın girovu kimi hiss edirlər. Əlbəttə, onlar hər zaman Ermənistana və Rusiyaya arxalına alırlar. Yoxsa ki, orada necə bir ordu qurmaq olardı, necə Azərbaycana meydan oxumaq olardı. Azərbaycanın bir rayonu qədər orada əhali yaşayır və o insanların imkanları yoxdur ki, özlərinə hansısa dırnaqarası ordu qursunlar, Azərbaycana meydan oxusunlar. Onlar hər zaman alət kimi istifadə olunurlar Azərbaycana qarşı. Amma indi situasiya dəyişib. Situasiya dəyişib. Deməli, Ermənistan rəhbərliyi, Paşinyanın rəhbərliyi ilə onlar artıq siyasi yola keçmək istəyirlər. Çox açıq şəkildə bunu qiymətləndirmək lazımdır. Paşinyan hətta bu Ermənistanın müstəqillik bəyannaməsini də çox sərt tənqid elədi. Həmin bəyannamədə Azərbaycana və Türkiyəyə ərazi iddiaları vardı və bildirdi ki, elə o zamandan bizim bu müstəqillik haqqında bəyannamədən biz bu bəlaya düşmüşük. Mən təbii ki, biraz dəyişirəm onun ifadələrini, amma mənası bu idi. Və çox açıq şəkildə Paşinyan bəyan edir ki, bizim Avropaya inteqrasiya etməyimiz üçün, Ermənistanın rifahı, inkişafı üçün, təhlükəsizliyi üçün Azərbaycan və Türkiyə ilə danışıqlara gəlməkdən, razılaşmaqdan başqa çarəmiz yoxdur. Paşinyan öz əhalisini buna hazırlayır və Qarabağdakı o erməni əhaliyə də mesaj verib ki, daha yeni bir müharibəyə hazırlaşmırıq. Deməli, ona görə də sizin gələcəyiniz Azərbaycanla danışıqlarda həll olunmalıdır. Paşinyan çalışır ki, diplomatik yolla bizə problem yaratsın. O barədə danışacağım mən. Amma demək istəyirəm ki, indi o Qarabağdakı o müəyyən bir sayda adamlar ki, qalıb erməni əhalinin təmsilçiləri olaraq, onlar indi 40 mindir, 50 mindir, nə qədərdilərsə, özləri indi 120 min hətta deyirlər. Həmin o əhaliyə rəhbərlik edən xuntafason, yəni hərbi siyasi rəhbərliyi bir yerdə bir idarə etmə var. Onlar öz talihlərindən çox narahatdırlar. Onların bir çoxu ümumiyyətlə insanlıq əleyhinə cinayətlərdə iştirak edib, Xocalı soyqırımında iştirak edib. Ona görə çox narahatdırlar ki, necə olacaq? Rusiya arxalanırdılar, Rusiyanın başı dərddədir, Rusiyanın indi imkanı yoxdur ki, yeni bir cəhə açsın. Bu saat hal-hazırda Ukraynanın zərbələrinin altında geri çəkilməyə məcbur olur, mövqelərini itirir. Onun yeni bir cəhə açması, nəzəri cəhətdən də olsa, məsələn, Xankəndiyə 10 minlərlə silahlı qüvvə göndərməsi kimi bir lüksü yoxdur. Bunu ermənilər də orada başa düşürlər. Paşinyanın və Ermənistan hökumətinin də belə bir planları yoxdur. Düzdür, indi sizin sualınızda var. Mən də bu barədə danışacağım ki, Ermənistan B planına da, müharibə variantına da əl altınca hazırlaşır. O da bizim diqqətimizdən yayınmamalıdır. Amma Qarabağdakı o separatçılar görürlər ki, Azərbaycanla müharibə aparacaq qüdrəti nə özlərində var, nə Ermənistanda var, nə də Rusiya hal-hazırda buna qadir deyil. Ona görə də başlayıblar çıxış yol axtarmağa. Artunyan, Araik Artunyan gəlib həmin mövqeyə Paşinyanın yaxın adamı kimi. Və o keçmiş biznesmendir, pragmatik adamdır. Rusiya ilə 2-ci Qarabağ savaşının sonunda münasibətləri çox sıxlaşdı. Çünki Rusiya onları tamam darmadağın olmaqdan və tam məğlubiyyətdən xilas elədi.
Amma Paşinyanla da münasibətlərini saxlayır və müəyyən qədər pragmatik düşüncədən də tam məhrum deyil. Amma həmin o Vardanyan Rusiyanın əsas təmsilçisi və eyni zamanda indi Daşınan Tütün Partiyasının Azərbaycana qarşı, türklərə qarşı böyük bir nifrət aşılayan Daşınan Tütün Partiyasının təmsilçisi ki, dırnaqarası parlamentin sədri olub, onlar sona qədər güya öz aləmlərində bizimlə müharibə aparmağı təşviq edirlər. Demək olar ki, o vaxtilə bizim tərəfimizdə şuar var idi, ya Qarabağ, ya ölüm. Biz onu hərb meydanında nümayiş etdirdik. Artıq onların onu deməyə ixtiyarı yoxdur, bizim şuardır. Və azərbaycanlılar həmin o hərb meydanında fərarilik etməməklə, ordudan qaçmamaqla, birinci Qarabağ savaşında orduya on minlərlə könüllü getməklə, ikinci Qarabağ savaşında isə fərarilik etməməklə nümayiş etdirdilər ki, ya Qarabağ, ya ölüm bizim şuarımızdır və biz onu haqq edirik. Amma öz arasın aləmlərində həmin o dırnaqarası müharibə partiyası Qarabağdakı, onlar da belə bir şuar rəli sürürlər ki, biz heç bir halda Azərbaycanla əməkdaşlığa getməyəcəyik, savaşacağıq, öləcəyik, Azərbaycanla reinteqrasiya getməyəcəyik. Bunlar hamısı siyasət bəzlardır. Bunların heç biri vuruşan da deyirlər. Yer gəlmişəm, onu deyim ki, heç o müharibədə filanda da vuruşmayıblar. Deməli, cəmaat orada haqsız da olsa bizə qarşı müəyyən adamlar Ermənistan tərəfindən vuruşanda Vardanyan da pul oğurlamaqla məşğul olub. Rusiya xüsusi xidmət orqanlarının köməkliyi ilə indi öz aləmində özündən bir qəhrəman düzəldir. Və sona qədər müharibəyə hazır olmaq təbliğat aparır. O, Rusiyanın təlimatıdır. Çünki Rusiya o hərbi kartın tamamilə əlindən çıxmağını istəmir. Ona görə həmin xətt Rusiyaya hansı ki çox bağlıdır, varidatını Rusiyadan qazanır, Rusiyanın xüsusi xidmət orqanları qarşısında böyük öhdəlikləri var. Onlar sona qədər Rusiyanın planından çıxa bilmirlər. Amma başqaları var ki, onlar düşünürlər ki, yaxşı, Ermənistan bacarmırsa Azərbaycanla, Rusiyanın imkanı yoxdursa bizə görə bir böyük bir savaş aparmağa, ortalıqda Türkiyə faktoru da varsa, Azərbaycanlıların uşaqdan böyüyə bir siyasi iradəsi də varsa, biz onu gördük 2-ci Qarabağ savaşındakı necə vuruşurlar, o zaman axı başqa yol qalmır həmin o Qarabağdakı separatçılar üçün Azərbaycana reinteqrasiyadan başqa. Ona görə bəziləri başlayıblar alternativ yollar axtarmağa. Ona görə Ağdam-Xankəndi yolunun açılmasının mümkünlüyü mesajı verilir. Ona görə Azərbaycanla danışıqların mümkünlüyü mesajı verilir. Yəni dünənə qədər monolit olan həmin o qondarma qurumun rəhbərliyi artıq parçalanıb. Və bu bizim prinsip etibarilə strateji maraqlarımıza uyğundur. İndi bizim tərəfimizdən də fəal diplomatiya aparılmalıdır. Biz Qarabağ ermənilərinə müxtəlif reinteqrasiya təşəbbüsləri ilə müraciətlər eləməliyik və orada Azərbaycanla danışıqlara gəlmək, Azərbaycan qanunları ilə hesablaşmaq tərəfdarları ürəklənməlidirlər. Biz elə şərait yaratmalıyıq ki, hal-hazırda orada artıq başqa bir yolun olmadığını dərk edən müəyyən insanlar var. Amma onlar bunu açıq ifadə edə bilmirlər. Hələ ki, o xunta güclüdür. Hələ ki, o hərb variantının tərəfdarları, Rusiyanın əlində belə deyək, piyada kimi vuruşan insanlar hələ ki, güclüdürlər. Onların mövqələri güclüdür. Amma bizim tərəfimizdən çoxsaylı təşəbbüslər edilməlidir, təkliflər, proqramlar təqdim olunmalıdır ki, həmin o Azərbaycanla reinteqrasiya tərəfdarları da kölgədən çıxsınlar, danışmağa başlasınlar, qorxmasınlar, gücə çevrilsinlər. Deməli, mən Ermənistan tərəfindən aparılan o diplomatik hücumlara münasibət bildirmək istəyirəm. Əgər bir tərəfdən Ermənistan Azərbaycanın ərazi bütövlüyünü tanıyacağını bəyan edirsə, xüsusən söhbət başnazir Paşinyandan gedir. Amma o biri tərəfdən onlar bizdən əl çəkməyiblər və diplomatik müstəvidə bizim mövqələrimizi zəiflətməyə çalışırlar. Deməli, söhbət nədən gedir? BMT Təhlükəsizlik Şurasında artıq qısa müddətdə 3-cü müzakirələr keçirildi. Və indi bizim hökumət təbliğatı mən baxıram ki, xalqımıza təsəlli verir ki, görürsünüz ki, heç bir qətnamə filan olmadı. Yer gəlmişən hələ qətnamə hazırlıqları davam edir yenə də. Ümid edək ki, olmayacaq. Amma belə bir hazırlıq gedir. Amma hər dəfə söhbət qətnamədən getmir axı. Yadınızda varsa, hörmətli və sədaqətli izləyicilərimizin yadında olmuş olar. Mən bu BMT-dəki müzakirələrdən əvvəl demişdim ki, məqsəd heç də bir mənalı şəkildə Azərbaycana qarşı qətnamə əldə etməkdən getmir. Onun imkanı var Azərbaycanın ki, o qətnamənin ən azı bu mərhələdə qarşısı alınsın. Məqsəd
Azərbaycanı qınaq obyektinə çevirməkdir. Məqsəd Azərbaycan hakimiyyətinin güya Qarabağda etnik təmizləməyə hazırlaşdığı təəssüratını dünyada yaratmalıdır. Məqsəd Qarabağdakı o yerli erməni əhalinin təhlükəsizliyi üçün əlavə beynəlxalq mexanizmlərə zərurət olduğunu dünyaya inandırmalıdır. Yəni ona görə vaxtaşırı çıxardılar bunu, Avropa Parlamentində müzakirə edirlər, BMT Təhlükəsizlik Şurasında müzakirə edirlər, dünya mediasına çıxardılar, Aşbaya çıxardılar, ATƏT-də müzakirə edirlər, Beynəlxalq Cinayət Məhkəməsinə çıxarırlar. Hər yerdə onu vurğuluyurlar ki, güya Qarabağdakı erməni əhalinin təhlükəsizliyinə heç bir təminat yoxdur. Deməli, onlara hansısa əlavə beynəlxalq təminatlar olmalıdır. Baxın, Ermənistan diplomatiyasının hazırki hədəfi budur. Və onlar müəyyən bir uğurada nail olublar. Bunu demək lazımdır. Əgər bugün biz tam haqlı olduğumuz halda, nəyə görə biz haqlıyıq? Torpaq bizimdir, hüquqla, tarixlə, bütün mənalarda, istər beynəlxalq hüquqla, istər milli hüquqla, mübahisələndirilməsi mümkün olmayan ərazidən söhbət gedir. Amma buna baxmayaraq, həmin ərazidə 10-15 min nəfərlik Azərbaycanı tanımayan, tabi olmayan, hətta Azərbaycanla vuruşmağa hazır olan bir silahlı dəstə, ordu var. Və biz bu Azərbaycan torpaqlarının içində 10-15 min nəfərlik düşmən ordunun olmasını dünyanın gündəminə gətirmək əvəzinə. Biz elə bir vəziyyətə düşmüşük ki, əksinə, əks tərəf ona nail olub ki, dünyanın gündəmində Laçın yolunda blokada olsun, olmasın mövzusu gəlib çatıb. Deməli, bunu etiraf eləmək lazımdır ki, bu əks tərəfin diplomatiya sahəsində bir uğurudur. Azərbaycan səhv istiqamətdən girib mövzuya. Mən bundan əvvəl də demişdim, bir daha vurğulamaq istəyirəm. Azərbaycan üçün ardıcılıq belə olmalıdır. Bir, bu günləri Brüssel prosesi, Vaşinqtonda aparılan danışıqlar Azərbaycanın milli maraqlarına uyğundur və ona görə də Azərbaycan maraqlı olmalıdır ki, ilk növbədə həmin o danışıqlar hər tərəfli sülh sazişi ilə maksimum qısa müddətdə başa çatsın. Və nəticəsi nə olsun bu sülh danışıqlarının, sülh sazişinin? Nəticəsi bu olsun ki, Ermənistan özü və Ermənistan bunu qəbul edəndən sonra bütün dünya bir mənalı şəkildə qəbul edəsin ki, Azərbaycanın ərazi bütövlüyünə heç bir təhdiddən söhbət gedə bilməz. Bu, Azərbaycan torpaqları, 86.6 min kvadrat kilometrlik torpaqlarımız, onun bir metrəsi də mübahisəli deyil, heç kimlə müzakirə oluna bilməz, heç kim də bu sərhədlər daxilində öz müqəddəratını təyin etmədən dəm vura bilməz. Öz müqəddəratını bu şəkildə təyin edəcəksən ki, Azərbaycan vətəndaşı kimi Konstitusiyanın verdiyi hüquqlardan istifadə edəcəksən, bəyənməyəcəksənsə, o zaman gedib başqa ölkədə yaşayacaqsan. Birinci məsələ budur Azərbaycan üçün. Azərbaycan bunu həll eləməlidir. İki, bunu həll eləyəndən sonra Azərbaycan Ermənistanla birlikdə, bu sizə qəribə gəlməsə, bəli, Ermənistanla birlikdə, çünki Ermənistan da axı bu bataqlıqdan qurtarmaq istəyir. Rusiyanın burada, deməli, forpostu olmaq istəmir Ermənistan. Ermənistan biz görürük ki, kollektiv təhlükəsizlik müqaviləsindən də çıxmaq istəyir. Ona görə də bizim burada növbəti mərhələdə Ermənistanla da koordinasiyalı şəkildə Rusiya qoşunlarını Cənubi Qafqazdan çıxarmamız lazımdır. Biz Qarabağdan çıxardırıq, Ermənistan gümrüdən çıxardır və Cənubi Qafqaz Rusiya ordularından xilas olur. Bizim üçün növbəti prioritet bu olmalıdır. Biz bu işi görəndən sonra paralel olaraq, daha doğrusu buna paralel Qarabağdakı erməni icması ilə də işləyirik, müəyyən reinteqrasiya planları tətbiq edirik və bütün dünya birliyinə də müraciət edirik. Deyirik ki, ey dünya, Azərbaycanın ərazi bütövlüyünü hamı tanıyır Ermənistan başda olmaqla. Azərbaycanın amma daxilində hələ də 3000 kvadrat kilometrdən artıq bir ərazidə bu ölkənin qanunları şamil olunmur. Sizin ölkənizdə bu olsa, siz buna dözərsinizmi? Həmin Azərbaycan torpaqlarında 10-15 min nəfərlik, hətta ağır silahları da olan bir ordu var. O ordu bizim qanunlarımızı tanımır, tək silah olmur, bizə qarşı hətta vuruşmaq sevdasına düşür, vaxtaşırı. Sizin ölkənizdə olsa siz bununla barışarsınızmı? Biz bunu çıxarmalıyıq gündəmə. Yəni mən hesab edirəm ki, açığı, o
hərbi yolla problemlərin həlli fürsəti bizim 9 noyabr 2020-ci ildə elə İlham Əliyevin özü tərəfindən verilib əldə. Əgər hərbi yolda oradan da axıra qədər davam elətdirmək istəyirsə, bizim də tam dəstəyimiz vardı, o zaman Rusiya ilə razılaşıb prosesi yarımçıq saxlamalı deyildi. Saxlayıbsa və özü imza qoyubsa ki, Laçın dəhlizində malların, insanların, yüklərin maniyyəsiz gediş-gəlişinə Azərbaycan tərəfi təminat verir. Biz eləməmişik ki, bunu İlham Əliyev verir. İndi bizi indi dünyanın qarşısında yolu kəsib təcrid edən blokada yaradan kimi təqdim eləməyin adı yoxdur. Bizim dərdimiz oradakı hansısa dinc insanlar olmalı deyil. Bizim dərdimiz silahlı dəstəklə olmalıdır. Bəli, Azərbaycanın ərazi bütövlüyündən söhbət gedirsə, heç bir kompromis ola bilməz. Biz də bu məsələdə dövlətin yanındayıq. Azərbaycanın daxilindəki silahlı ordudan söhbət gedirsə, Azərbaycan qanunlarını, suverenliyini təhdid edən o məsələdə də heç bir kompromis ola bilməz. Belə bir ordu Azərbaycanın daxilində olmamalıdır. Tərksilah olmalıdır ya da ölkəni tərk eləməlidir. Bu başqa məsələ. Amma biz niyə görə bu məsələlər qala-qala, həll olunmadığı halda gidib növbəti, bəlkə sonuncu, axırıncı məsələlərdən biri ilə məşğuluq üçün Ağdam-Xankəndi yolu açılmalıdır. Əlbəttə açılmalıdır və bir gün açılacaq. Nə deyib açmayacaqlar? Başqa yol qalmır axı. Onsuz da artıq görürsünüz, Qarabağda yaşayan ermənilər də başa düşür ki, Azərbaycana reinteqrasiyadan başqa yol qalmır. Niyə görə bu vəziyyət yaranır? Açıq bunu demək lazımdır ki, bu ilk növbədə Rusiya-Ukrayna savaşının nəticəsidir. Baxın, Ukraynanın ərazi bütövlüyünə bu qədər ciddi şəkildə dünya dəstək verəndən sonra o ərazi bütövlüyü və bir də güya o milli azlıqların öz müqəddəratını təyin etməsi ilə bağlı yalancı bir ziddiyyət var idi dünyanın gündəmində. O məsələ çıxdı aradan. Öz-özünə, avtomatik şəkildə. Moldaviya üçün də bu məsələ çıxdı aradan. Gürcüstan üçün də, Azərbaycan üçün də. Çünki hamı gördü ki, Rusiya bu milli azlıqlardan suverenliyi pozmaq üçün necə istifadə edir. Ona görə də bir mənalı şəkildə Azərbaycanın ərazi bütövlüyü fakt olaraq qəbul olunur hamı tərəfindən. Biz də bu işi axıra çatdırmalıyıq. Bu məsələ axıra çatandan sonra, əlbəttə ki, Ağdam-Xankəndi yolunun da açılması gün, zaman məsələsidir. Başqa bütün yolların, cığırların hamısının açılması təbii şəkildə öz həllini tapacaq. Necə həllini tapacaq? Azərbaycanın Qarabağ üzərindəki suverenliyi təmin olunandan sonra başqa bir variant qalmır oradakı separatçılar üçün. Ya çıxıb gedəcəklər, ya da Azərbaycan qanunları ilə yaşayacaqlar. Ona görə də hesab edirəm ki, biz bunu açıq ifadə etməliyik ki, indi artıq Azərbaycan tərəfindən də, Ermənistan tərəfindən də hərbi yolla problemi həll etməyə təşəbbüslər edilməməlidir. Bu regionda yeni bir müharibənin başlanması birbaşa Rusiyanın maraqlarına xidmət edir. Hazır ki, sülh danışıqları bizim milli maraqlarımıza uyğundur. Azərbaycan hakimiyyəti də bu prosesi ləngitmədən davam etməlidir. Ondan ehtiyatlanmamalıdır ki, sülh danışıqları başa çatandan sonra regionun demokratikləşməsi mərhələsi başlayacaq. Ondan da ehtiyatlanmaq lazım deyil. Onsuz da bir az tez, bir az gec bütün dünyaya bu demokratiya dalğası gəlib çatacaq. Ya elə, ya belə. Və Azərbaycan hakimiyyəti bu prosesi ləngitməməlidir özündən asılı olan səbəblərdən. Ona imkan verməməlidir. Və biz çalışmalıyıq ki, həmin o Brüssel prosesi, Vaşinqton prosesi, Azərbaycanın ərazi bütövlüyünün tam təmin olunması şərti ilə Ermənistanla da sülh sazişi imzalansın. Biz də Ermənistanın ərazi bütövlüyünü tanıyaq. Onlar da bizim ərazi bütövlüyümüzü tanısın. Daha bu müharibə təhlükəsi olmasın. Və sonda qayıtmaq istəyirəm sualın əvvəlində Xankəndindəki o qarşılıqlı atışmaya. Bu bir daha onu göstərir ki, deməli, artıq oradakı separatçı rejimin rəhbərləri də başa düşürlər ki, başqa variant yoxdur. İndiki müqavimət də çox belə köklü olmayacaq. Çünki mən inanmıram ki, Rusiyanın indiki vəziyyətində Rusiyaya güvənərək, Rusiya arxalanaraq kimlərsə Azərbaycana qarşı deməli, ciddi şəkildə vuruşmaq haqqında düşünəcəklər. Biz zaten onların hansı döyüş ovqatında olduğunu 2-ci Qarabağ savaşında görmüşük. Onlar da Azərbaycan ordusunun nələrə qadir olduğunu bilirlər. Ona görə də bu prosesi bizim milli maraqlarımız tələb edir ki, proses uzadılmadan Azərbaycanın ərazi bütövlüyünün tam təmin olunması ilə başa çatdırılsın.